Türkiye'den getirilmiş keyfiyetli ve serfeli kıymetlerle olan giyimler Mass Form İstanbul'dan elde edebileceksiniz. Her yaşa uygun debdebeli giyimler, her mevsime uygun olan bütün giyimler, aksesuarlar, her birini Form İstanbul'da elde edeceğiz. Kadın ve uşak kurtkalarının alanda 20% indirim edilecek. Hemçinin mağazanın gold kartı ile alışveriş etseniz de istenilen sizin aldığınız ne olacaksa fark etmir. Onların her birine 10% indiriminiz olacak. Ve onun ünvanını demek istedim. Yeni Yasamal, Ahadov küçesi 24B. Telefon nömrəsi 050-966-9288. Yeni Yasamal'da çok güzel bir mağaza vardı. Beni de davet ettiler. Tabii ki, ben de qonaqlarımla birlikte orada oldum. İndi həmin sujeti sizə təqdim edəcəyim. Ve hansı qonağımla orada olmuşam, nə söhbətlər oldu, biz neleri gördük, nelere baxdıq, her birine indi siz şahid olacaqsınız. Ama bir şey de qeyd eləmək istəyirəm ki, bax, bu Forum İstanbul mağazasının müdürü, bizim aziz dostumuz Ramil Bey'in de bugün ad günüdür, doğum günüdür. Ve biz onun doğum günü münasibetiyle təbrik etmək istəyirik ve demək istəyirik ki, bu kadar siz de yaradıcı insanlarsınız. Çünkü herkesin yaşına uygun, her dəbə uygun, fəslə uygun gidip giyimler seçmək, getirmek ve burada onu bak buradaki yaşayan insanlara təqdim etmək özü bir zövq istəyir. Təşəkkürlər Forum İstanbul ve təşəkkürlər Ramil Bey. Salam değerli dostlarım, herkese salamlayıram ve bugün biz gelmişik çok güzel bir geyim mağazasına. Forum İstanbul Yeni Yasamal'da yerleşir. Maşallah çeşitler o kadardı ki mən hələ seçim eləyə bilmirəm. Dostlar, qiymətlər çox münasibdir, çox münasibdir. Mətbəxə ait əşyalarımız da var burada. Ən maraqlı olan bir yerdir bura uşaqlarımız üçün.
kartla, bak buradan da belə çəkə bilərsiniz. Bu kartla deməli istənilən bir vaxtda 10%, yəni qiymətinə asılı olmayaraq 10%. Kərbəlayı bizə 20% eləyər də yəqin. O heç də. Ya özünüz üçün, ya yaxınlarınız, kimsə bu kartla gəlsə, yəni bilin ki, olan qiymətdən də bir 10% endirim. Ha, öz qiymətlər özü də yaxşı sərfəlidir. Kartla da bax. Lap yerinə. Təşəkkür edirəm. Bu yeni il kampaniyasında bizlə birlikdə oldun. Onda 3-4 verilişdə albadal çağırın, mən gəlim geyinim bütün qışı, çıxım da buradan. Baş üstə.